Salam dəyərli izləyicilərim, mən Rəysaz Eşan Usta yenəsindəyim. Bugünləri mən F30 markalı avtomobilinin, BMW F30 markalı avtomobilinin çəkişini elə sizə göstərmək istəyirəm ki, maşın yanıma lotka rənglənməyə gəlib, maşın Avropadan gəlib, belə deyək, maşını lotka rəngləyəcəm mən. Bunları ətraflı olaraq sizə göstərmək istəyirəm ki, maşında nə qüsurlar var və nəyə diqqət eləyəcəyik. Birinci növbədə bumper təzələnib, bumper alınıb bu hissədə. Yəni işlər gedib, çünki su vuran zavaskoy olduğuna görə maşında zavaskoy yoxdur deyə, amma bunda isə yeri var idi, sadəcə o bağlanıb belə. Burada batıqlar olduğuna görə dəmirçi üçün bunların hamısını işləyib, əla bir vəziyyətə gəlib həqiqətən. Bura əziydi, belə qırışmışdı içəri, bunu dəmirçi yığıb, hamısını düzəldib, germetik azadamsız zavaskoy şəkildə vurulacaq. Burada da həmçinin kapotda gördüyünüz kimi ancaq bu hissələrdədir. Və burada atmetika vermişəm gördüyünüz kimi. Qapıda yüngül qırışlar ki var, mən onları istəyirəm yığışdırım. Çünki hiss olunur ki, yəni qırış var. Ciddi bir şəkildə deyil, amma nə qədər də olmasa lakda mı, ya kraskada mı bilmirəm, yəni tuta bilmirəm. Mütləq şəkildə, yəni bura rəndələnməlidir bu qapı. Yüngül, yəni rəndələnəcək. Əlbəttə ki, belə deyək, ya 400-lüklə ya da 320 şkurka ilə bunlar rəndələnməlidir. Padnoşka dəyişilib, padnoşka kraskalanacaq. Çünki plastikdir, hələlik qoyulub üstünə. Və burada da batıq olduğuna görə dəmirçi üçün bunu işləyib, əla bir vəziyyətə gətirib. Bu hissələrdə görürsünüz, bilmirəm, bura nə dəyib, nə tökülüb bura, kislata tökülüb, nə tökülübsə, burada başlayıb beləncinə kraskalar soyulmağa. Bunu da bərpa edib, bunu da düzəldəcəm. Bu hissələrdə isə rəndələnəcək. Və arxa kırlanı, gördüyünüz kimi buji qurumtludur bura, buranı işləyiblər, amma bunu Avropada işləyiblər, yəni burada işləməyiblər, maşın oradan belə gəlib. Yüngül belə batıqlar ki var idi, mən uşaq onlara atmetikasını vermişəm. Arxa buferdə, ətəyində bilmirəm nə məsələdirsə bu hissədə, nəyə görə belə olub, tuta bilmirəm söhbəti. Bagaj əla bir vəziyyətdədir, bagajda heç bir qüsuru yoxdur. Arxa bamperdə. Yaxşıdır. Sadəcə olaraq burada bagajın ətək hissəsində yüngül belə batığı var. Az bir miqdardadır. Yəni bunu mən dəmirçiyə qoymadım ki, yəni dəmirçi buna əl vermasın. Çünki burada az bir miqdarda olduğuna görə mən bunu yüngül, nazi bir, xırda bir, yəni şvaklövka çəkib bunu düzətmək olar. Belə deyək, arxa bamper əla vəziyyətdədir, bamperdə heç bir qüsur yoxdur. Yüngül belə xırda bir-iki yerdə, yəni batıqlar ki var, carapinalar var, onlar düzələcək. Xırda batıqlar ki var, mən ucaq onları atmetikasını vermişəm. Bu qapı dəyişilib, çünki bu qapı çox əzi idi, ona görə də qapını dəyişmək qərarına gəldik. Qapı kraskalanacaq. Və bunlar hamısı batıqların yerləridir ki, mən uca bunları atmetikasını vermişəm, gördüyünüz kimi. Belə bir şəkildədir. Uca başlayıram, harada nə qüsurlar var, onları şkurkalayım və şvaklövkasınız adına etap-etap bunları çəkəcəm ətraflı olaraq. Maşın bu qaydadadır. İnşallah şvaklövka işi qutarandan sonra qurunta başlayanda ya quruntu vurandan sonra yenə də ətraflı olaraq bunu çəkib sizə göstərəcəm ki, hansı qaydada iş prosesi gedir. Dəyərli izləyicilərim, uca maşına mən şvaklövka işlərini yəni tamamlamışam. Harada nə var idi onların hamısını işləmişəm. Belə deyək, bu hissədə xoşuma gəlməyən yer ki var idi, bunu bilmirəm, sizə göstərmişdim yoxsa yox. Bu hissə yəni düzəldi, dəmirçini çağırdım, bu hissələri hamısını düzəltdi. Burada qırışlar var idi, bunların hamısını düzəltdi burada, sağ olsun. Və buranı da gördüyünüz kimi mən qapını sökmüşdüm. Yerdə rəndələdim, qoydum üstünə. İnşallah yəqin ki, yaxşı rəndələmişəm, belə deyək. Bunu qrundda mən biləcəm. Bu hissələr hamısı düzəldi. Kantlar, zatlar hamısı düzəlib, hazırdır. Qapıda da qırış var idi. Bunu da düzəltmişəm. Kapotun ucu kantları demək olar ki, ucu qutarıb, bir şey qalmayıb. Yəni, qrund vurandan sonra baxacam ki, vəziyyəti necədir. Və bu tərəfdə də gördüyünüz kimi, xırda ki, batıqlar ki var idi, onların hamısını işləmişəm. Bufer uca şkurkalanıb, buferə silinəcək, təmizlənəcək, qrund vurulacaq.
Və arxa buferdə demək olar ki, heç vaxt ümumiyyətlə iş yoxdur. Bir-iki yerdə belə və bu hissədədir. İnşallah etap-etap onları çəkib sizə göstərəcəm. Söküntü işi quruntu qutarandan sonra dəmirçi gələcək, burada maşından sökəcək, dəyərli izləyicilər. Dəyərli izləyicilərim, qurunt uje qutardı, qurunt işi buferi də vurmuşam. Brayavkada vurulub, haralar lazım idisə oraları mən uje quruntlamışam. Buradakı detallar hamısı normaldır. İnşallah, belə deyək, şkurkadan sonra əgərsə qüsur çıxmazsa, lap yaxşı çıxarsa, yəni təzdən yenə işləmək lazımdır. Əlbəttə ki, quruntu sürtəndən sonra tam parlaq vəziyyətinə gətirib, ondan sonra detalın düzlüyünə baxmaq lazımdır, belə deyək. Padnoşkalar, zatlar hamısı kraskalanacaq, onlarda elə bir qüsur yoxdur. Yəni, quruntun ora səpilməyi, səpilməməyi o, yəni vacib deyil, sadəcə olaraq onlar şkurkalanıb, kraskalanacaq. Çünki padnoşkaların hər ikisi əla vəziyyətdədir, yəni çapığı, zadı, heç nəyi yoxdur. Belə dəyərli izləyicilər, inşallah etap-etap bunları çəkib sizə ətraflı olaraq yenə göstərəcəm. Hal-hazırda maşın kraskaya, yəni hazır vəziyyətdədir. Otido bağlanıb. Bütün nə varsa, buraların hamısını işləyəcək. Bu məndə boşdur deyə, buna prosto bir şey tapa bilmədim deyə. Yəni bunu rahat şəkildə hər tərəfli kraskalaya bilib, bezin baxın kırışqasını. Perexod bura qədər. Lak bura qədər, perifot bura qədər, lak bura qədər, otido, maşın bağlanıb, gördünüz ki. Mokruba mokrumu quruntdan istifadə edəcəm burada tinlərdən və başlayacağım kraskamı vurmağa. Burada da asılan yerlər ki var idi, mənim xoşuma gəlmirdi ki, onlar mənə sürdüb şkurtalıb hazırlamışam. Buferlər uje hazırdır, gördünüz kimi. Padnoşkalar demişdim sizə biri dəyişilib və buna qara parlaq eləyəcəyik, belə deyək, loru dildə düşək, yəni indi bu saat deyirlər ki, Black Piano ilə 040 deməkdir, bilmirəm bunların ağzından nə düşüb,
Belə dəyərli izləyicilər, inşallah buna etap-etap çəkib sizə göstərəcəm. Tam maşın kraskalanından sonra ətraflı olaraq bir də çəkəcəm. Gördüyünüz kimi ki, baza vurulub. 15-20 dəqiqə duşə gözləyirəm. Tam bərkəndən sonra başlayacağım lakını vurmağa və lakdan sonra ətraflı olaraq yenə göstərəcəm. Əla bir vəziyyətdir. Aksesuarlar da şu kreskalar hazırdı. Badnoşkalar da hazırdı. Kabak bamper hazırdır şu. Ve şimdi başlayacağım lakı vermeye. Lakdan sonra etraflı olarak yine size göstereceğim bunu. Ve bu aksesuarı yiyesi xayişiyle, yani buferin altındaki böyle diye plasmasdır, buferin altındaki plasmasdır. Bunu qara rəngdə kraskalayacağım. Mən uje bunu uje bazasını vurmuşam və lakını vuracağım. Bu da belə deyə parıldayacaq. Hal-hazırda dəyərli izləyicilər, maşın uje kraskalanıb, laklanıb. Dünənləri saat 8-də, yəni işimi bitirmişəm və bir saatdan sonra maşının üstünə qayıtmışam ki, yəni ətraflı yenə də baxım. Amma gördüm ki, bir saatdan sonra gəldim, gördüm ki, maşında deşiklər əmələ gəlib. Bu da belə deyək, kompresorun filtrini, yəni vaxtında mən dəyişmişəm. Sadəcə olaraq, hava şəraitindən asılı olaraq, buxarlanma çox olduğuna görə kraskaya belə deyək, su izləri düşmüşdü. Mən indi bunları sizə göstərəcəm. Səhər-səhərə durdum. Çox idi, amma mən bunu müəyyən qədər, yəni azaltmışam. Adətən ustalar öz qüsurlarını gizlədir, amma xeyr, mən gizlətmirəm. Sadəcə olaraq öz qüsurlarımı göstərirəm və ondan sonra da mən onu necə düzəldirəmsə, onu da göstərirəm. Belə bir toçqalar qoymuşam. Bu uje səhər-səhər, yəni kraskaladığım, lakladığım, yəni detalda, yəni bəzi yerlərdə olub, amma dünənləri isə çox idi. Dəhşətli dərəcədə çox idi. Demək olardı ki, kapot splaşnoy, belə deyək, səpmişdi, belə deyək, Laurel Elədisöy. Və burada mən də bir dəfəyə, yəni ki, bunu doldurmuşam. Burada mən də belə bir paçok var. Düz kapotun ortasındadır, görürsünüz. Mən buna əl varmayacağım. Bu tam bərkəndən sonra mən bunu, belə deyək, götürəcəm. Bu hissədə də var. Götürəcəm. Sadəcə olaraq bunu mən sizə göstərmək istəyirəm ki, maşın belə əla çıxıb, amma şəxsən yəni ki, bu deşiklər məni çox narahat elədi. Ona görə də məcburiyyət qarşısından səhər durdum, yenə də üstündən vurdum. Əlbəttə ki, lak hələ tam qurumamışdı, yəni barmaq izi qalırdı, belə deyək. Krişka kraskalanıb, krişkada bir qüsur yoxdur sadəcə olaraq. Bu detallarda niyə beləsinə oldu, mənə çox maraqlıdır. Amma bunu da sizə deyim ki, maşın şkurka, yəni ürəyim istəyən qədər, yəni maşını şkurkalaya biləcəm və ürəyim istəyən qədər polirovka edə biləcəm ki, bu da belə deyək, maşının kraskası şüşə kimi olacaq və çox parıldayacaq. Həqiqətən kapotda bəzi yerlərdə burada deşiklər açılmışdı ki, mən uje onları görürsünüz. 1-2-3 yerdə. Xırda belə toz dənəcikləri var, amma bunlar 100% gedəcək. Bunlar normaldır qara sistem üçün. Qapılar hamısı əladır. Qapılarda heç bir qüsur yoxdur. Bu qapı yaman gündəydi. Mən bu qapını rəndələmişəm və görürsünüz. Qapı ideal bir vəziyyətdədir qapı. Sadəcə olaraq burada bunun valnası, öz figurası ola bilər ki, sizin gözünüzü aldatsın, amma əla bir vəziyyətdədir. Əks tərəfdə yaxşı bir vəziyyətdədir, əks tərəfdə qətiyyən. Yəni ki, batıq-matıq heç nə qalmayıb, sadəcə olaraq
Bu toz dənəcikləri məni narahat elədiyinə görə, su dənəcikləri. Mən biraz narahat oluram belə, amma maşın, yəni bunu şkurkalasam ideal bir vəziyyətə gələcək. Əlbəttə ki, bunu otyodo kisəliyəcəm maşını. Belə dəyərli izləyicilər və arxa spoilerdir. Bu kraskalanıb qara rəngdə. Bamperlər uje hazırdır. Bamperlər də kraskalanıb, laklanıb və padnoşkalar da gördüyünüz kimi oradan asmışam və qapı ruskalarına qədər kraskalanıb. İnşallah bunu otyodo mən şkurkalayan vaxtı bunu ətraflı olaraq bir də sizə göstərəcəm ki, nə ilə və necə, hansı qaydada mən bunu şkurkalamışam, onu mən sizə göstərəcəm və orada da deyəcəm ki, hansı qaydada mən polirovkanı edəcəm. Dəyərli izləyicilərim, gördüyünüz kimi hal-hazırda maşının belə deyə yığılma işləri, yəni qutarıb, dəmirçiyə getdi maşın və maşın təzdən yığıldı, abratını gəldi yanıma və mən də bunu otido, yəni şkurkalamışam. Sizə demişdim ki, yəni deməli, üst qat lak vurmuşdum, əlavə yenə də deşiklər əmələ gəldiyinə görə, lak isti, yəni olduğuna görə, belə deyək, barmaq izi qaldığına görə səhər-səhəri durdum, mən təzdən yəni bunu lakladım. Bəli, şkurkalamadan laklamışam, çünki barmaq izi qaldığına görə lak hələ yumuşaq idi, belə deyək. Mən bunu təzdən lakladım və onları da sizə göstərmişdim. Harda ki, axıntılar ki var idi, onları da mən də sizə göstərəcəm. Bəzi-bəzi deşiklər ki var idi, onları da sizə göstərəcəm ki, o deşiklər uje yoxdur. Və belə deyək, maşın otido polirovka olunub, 3 qat yəni polirovka etmişəm bunu. Düzdür, 4 gün mənim vaxtımı alıb yəni bunu polirovka etməyə, amma nəhayət ki, iş çıxdı ortalığa. Əlbəttə ki, yəsi uje diskləri də uje qoydurub. Diski pakışqa, yəni maşında dəyişilib, belə. Mən bunu ətraflı olaraq indi sizə göstərmək istəyirəm. Deməli, burada bizdə axıntı ki var idi, burada uca axıntı uca yoxdur, bu hissədə bizdə axıntı var idi belə. Bir də bu hissələrdəki axıntı var idi ki, mən uca onların hamısını uca götürmüşəm. Detalda heç bir deşiklər ki var idi, mən lakdan sonra hardakı xırda deşiklər ki yenə qalmışdı, mən onlara toçqa ilə lak qoymuşdum ki, onlar uje yoxdur demək olar, gedib uje heç nə qalmayıb. Maşın belə dediyim kimi, yəni maşında əzi yüzü yox idi, sadəcə olaraq xırda batıqlar ki var idi, mən onları düzətmişdim və arxa qapını mən rəndələmişdim. Arxa qapı da ideal bir vəziyyətə gəlib, əlbəttə ki, qabaq bamperimiz təzə idi, bunu mən kraskalamışam. Arxa qapı ideal bir vəziyyətdədir. Çünki arxa qapının avallığı babşı ümumiyyətlə itməyib, hamısı qaydasındadır, yeri yerindədir, ideal bir vəziyyətdədir, dəyərli izləyicilər. Yəsi bu saat hal-hazırda buradadır, yəni dəmirçi ilə buradadırlar. Bayırda gözləyirlər ki, maşına gəlib aparsınlar. Əlbəttə ki, gecə saat ucu birin yarısıdır və bagajı da mən sizə göstərim. Bagajda perxotların yeri uje itdi, perxotların yeri bax şey yoxdur ümumiyyətlə. Bu kırladakı qüsur ki var idi, bu uje düzəldi və qapıda da qüsurlar ki var idi, onlar da hamısı düzəldi, ideal bir vəziyyətə gəldi. Əlbəttə ki, aşağıdakı divizoru yəsin istəyinə görə qaraltmışam və disklərdə isə bunlar kraskalandı, supportlar kraskalandı. Qabaq, yəni abrisovkanın altındakı üç bucaq, yəni bu turbaya qədər və bunlar qreykalar hamısı yapışdırılıb və üstündən də lak vurulub. Əlbəttə ki, bunlar da hamısı otido qıraqlarına qədər hamısı kraskalanıb. Belə dəyərli izləyicilər, nömrəni yəsi özü istəmədi paylaşmağı. Kraskada qətiyyən qüsur yoxdur. Ümumiyyətlə, heç nə qalmayıb kraskada. Çox ideal bir vəziyyətdədir, gördüyünüz kimi. Batıq falan, heç bir şey qalmayıb. Hamısı ideal bir vəziyyətdədir. Belə dəyərli izləyicilərim, təşəkkür edirəm mənə izlədiyinizə görə.
Yeni yeni videolarım yükləndiyizə sizə gəlsin və like koymağı qətiyyən unutmayın. Mütləq abunə olun ki, yeni videolar da sizə gəlsin. Və bu videolardan yəni yararlanmağınızı xahiş edirəm. Çünki videonu diqqətlə izləyəsiniz. Adətən kommentlərdə yazırlar, nə bilim, necə polirovka edirsən, nə tər edirsən. Mənim yəni vaxtım olmadığına görə belə deyək, çox çəkiliş edə bilmirəm, həm də çox vaxtı da yadımdan da çıxır yəni çəkiliş eləmək. Bəzi-bəzi videolarım var ki, əvvəlini çəkmişəm, axırını çəkməmişəm və yaxud axırını çəkmişəm, əvvəlində 1-2 videonu yəni unutmuşam çəkməyə. O baxımdan deyirəm ki, dəyərli izləyicilər, videonu diqqətlə izləyəsiniz ki, orada mən nələrə diqqət edirəm və nə işlər görürəm. Əlbəttə ki, bu işlərin hamısını belə deyək, Qox şirkətinin hesabına, yəni ki, mən bu işləri görürəm. Buradan sizə demək istəyirəm, H9, F6, P6, M3, P3 və P1-dən, yəni bu mazlardan mən istifadə edirəm və axırda da belə deyək, maşını tez parlaqlıq vermək üçündür və şüşələri silmək üçündür. Bu Qox Kremlənin, yəni belə deyək, mazlarından istifadə edirəm. Əlbəttə ki, Nano Magic-in şampunudur və belə deyək, burada da bizim xromlara aid nə problem olsa, yəni bundan mütləq alın istifadə edin. So 02 həm parlaqlıq, həm də belə deyək, antidojd, həm də ki, yağışa qarşı belə deyək, suya qarşı davamlıdır. Əlbəttə ki, parlaqlıq da verir, çox gözəl parlaqlıq verir və su qovuculuğuna malikdir. RRR, bu da ki, qardaş, deməli qardaşlar, mütləq şəkildə, yəni maşın yumada bundan istifadə etsəniz, apornlarda qətiyyən pas qalmayacaq və disklərdə köhnə ərbləri belə təmizləyir, çıxardır. PW, su qovuculuğa malikdir. Yəni, iki yumada öz effektini göstərir. Əlbəttə ki, maşını yəni yuyandan sonra tam qurulamamışdan qabaq onu mütləq istifadə edin, effektini görəcəksiniz. TS maşının içini qaratmaq üçündür, çox gözəl bir vasitədir. Və MZR bu da maşının içini qaratmamışdan qabaq mütləq maşının içini təmizləmək üçün daha gözəl bir vasitədir, effektiv vasitədir. PSS isə çöl plasmaslarını qaraldıb və zavadskoy belə deyək rənginə qaytarmaq üçündür dəyərli izləyicilərim. Bunların hamısını mən sizə başa saldım. Yenə də yəni məhsullar var. Xahiş edirəm diqqətlə izləyəsiniz və belə deyək mütləq şəkildə Qox Kremlənin mazlarından və belə deyək şampunlarından, təmizlik vasitələrindən avtomobilinizdə mütləq istifadə edin. Tövsiyəm budur və gözəl effektləri var. Belə, dəyərli izləyicilərim, təşəkkür edirəm məni izlədiyinizə görə. Like və abunə olmağı qətiyyən unutmayın.